Yüksək səviyyəli dövlətlər arası münasibətlər enerji tərəfdaşlığının dərinləşdirilməsi üçün təməl yaradır. Energetika naziri Pərviz Şahbazovun Səudiyyə Ərəbistanı Krallığının energetika naziri Şahzadə Əbdüləziz bin Salman Əli Saudla görüşündə bu fikir səsləndirilib. Ər-Riyadda baş tutan görüşdə enerji səmərəliliyi, neft-qaz, neft-kimya sektorlarında SABİK-lə SOKAR arasında birgə əməkdaşlıq perspektivləri və investisiya imkanları nəzərdən keçirilib. Ölkələrimiz arasında OPEC Plus müvafiq nazirlik arasında birgə texniki komitə çərçivəsində əlaqələrin inkişafı və digər məsələlər də müzakirə obyekti olub. Görüşdən sonra ölkəmizlə Səudiyyə Ərəbistanı Krallığı arasında energetika sahəsində əməkdaşlıq sazişi imzalanıb.